Biri o dərəcədə sərxoşdu ki, alkotesterlə mikrofonu səhv salıb. Fiti yox. Yox. Gəlir axı. Gəlir. Gülyəkdən. Digəri bayramı bəhanə edərək məsuliyyətdən yayınmağa çalışır. Şəhvadət müəllim, ekspertizi qəbul eləmisiniz? Bir dənə pivə içmişəm. Bəs niyə nəqliyyat vasitəsi idarə edirsiniz? Bayramdır, rəis. Bir neçə sürücü isə polisin saxla əmrinə tabi olmayaraq qaçmağa çalışıb. Reyd zamanı mən sizə şəxsən inspektor verir, sizə saxlanmışam. Görməmişsiniz? Yox, mən sürətim çox olub, çıxıb getmişəm. Aydın. Sürət etmişim qazı. Görüntülər yol polisi əməkdaşlarının Astarada keçirdiyi reyddəndir. Reyd zamanı təhlükəsizlik kəmərindən istifadə etməyən, sərnişin daşıma qaydalarını pozan və nəqliyyat vasitəsinin konstruksiyasında dəyişiklik edən sürücülərlə yanaşı sərxoş vəziyyətdə sükan arxasına əyləşənlərə də rast gəlinib. İspirtli içki qoxusu çıxır. İspirtli içki qəbul eləmisiniz? İspirt yox. Yox. Gəlir axı. Gəlir. Gülyəkdən. Digər sürücü isə əvvəlcə sürücülük vəsiqəsinin avtomobilə düşərək itdiyini deyib. Yox, valla, qardaş, sənəddə hamısı orada. Sənədin hamısı buradadır, minnətdar olub sürücülük vəsiqəsini. Valla, sürücülük vəsiqəsini elə onun yanına qoyduk. Yoxlayarıq, bir dəqiqə sistemdə yoxlayarıq. Araşdırdıqda isə məlum olub ki, onun sürücülük vəsiqəsi yoxdur. İnspektoru yola vermək üçün istədim ki, yəni yola verim də yalandan elədim ki, axtarım tapım. Amma yoxdur. Sürücülük vəsiqəsi yoxdur. Bu sürücü isə qardaşının sürücülük vəsiqəsini öz sənədi kimi təqdim edərək polisləri aldatmağa çalışıb. Hacızadə Ülvi Ramız oğlu sizsiniz? Xeyr, bəs niyə təqdim edirsiniz ki, bu mənim sürücülük vəsiqəmdir? Elə bildim mən ki, doğrudur. Yox, sizin sürücülük vəsiqəniz çıxmır. Xeyr, yox. Sizin ad familiyanız nədir? Xahiş edirəm təqdim edin. Ümid Hacızadə Ramız oğlu. Hacızadə Ümid Ramız oğlu. Amma bu Ülvidir. Deməli, sizin sürücülük vəsiqəniz yoxdur. Reyd zamanı 13 sürücü barəsində inzibati protokol tərtib edilib. Əsasən, sərxoş vəziyyətdə avtomobilləri idarə edən 3 sərxoş sürücü tərəfimizdən aşkar edilərək aidiyyəti üzrə rayon polis şöbəsinin cərimə nəticəsində aparılmışdır. Bu cür tədbirlər rayon arasında mütəmadi olaraq yanvar ayının 3-ünə qədər davam etdiriləcəkdir. Bir neçə avtomobil isə cərimə meydançasına aparılıb.